Bu gün Azərbaycanın tarixində həqiqətən əlamətdar gündür. Böyük Britaniyanın Azərbaycandakı səfiri Ferqus Ald 18 oktyabr müstəqilliyin bərpası günü münasibəti ilə Azərbaycan xalqını təbrik edib. Qalanyus xəbər verir ki, səfir bu barədə öz rəsmi Twitter hesabında paylaşım eləyib. Bu gün Azərbaycanın tarixində həqiqətən əlamətdar gündür. 31 il əvvəli bu gün Azərbaycan öz müstəqilliyini bərpa elədi. Bu gözəl ölkə 70 il SSR hakimiyyəti altında yaşayıb, amma buna baxmayaraq öz mədəniyyətini və dəyərlərini qoruyub saxlayıb deyə səfir paylaşımda qeyd edib. Bütün Azərbaycan halkını müstəkilliyin bərpası günü münasibəti ile tebrik edirəm.